Salam əziz və dəyərli bizim TV izləyiciləri. Acı Həqiqət adlı yeni verilişimizin ilk buraxılışında xoş gördük sizləri. Həqiqət çox insanın qaçdığı, lakin sonda yenə ona sığındığı bir ünvandır. Həqiqət nə qədər acı olsa belə həqiqətdir. Həqiqət bəşəriyyətin yaradılışın ən böyük nemətidir. Hayıflar olsun ki, istər din aləmdə, istərsə dindən uzaq aləmdə elə həqiqətlər var ki, onlar o qədər acıdır ki, onları şirin yalanlarla gizlətməyə çalışırıq. Bugünkü verilişimizdə məhz bu həqiqətlərdən söhbət açacağıq. Mövzumuz isə şeiriyyat aləmi, yəni söz sənəd yaradıcılığıdır. Qonağımız isə özünə və sözünə dəyər verdiyimiz hamımızın sevimlisi şair Qəzəlxan Rəşad Nurdur. Xoş gəlmişsiniz Rəşad bəy. Xoş gördük hər birinizi. Mən də sizi salamlayıram. Əleykəs salam. Sosial şəbəkələrdə yayımlanar. Bizim TV davamiyyətli olsun, xeyirli olsun. İzləyiciləri hamısına öz təşəkkürümü bildirirəm. Minnətdarlıq. Minnətdarlığımı bildirirəm. Biz də sizə minnətdarıq, təklifimizi qəbul etdiyiz. Rəşad bəy, ilk sualımız sizə bu cür olacaq ki, əvvəl neçə ildir bu sənətdəsiz və müasir şeiriyyatın hal-hazır ki, vəziyyəti sizi qan edir? Demək olar ki, birinci suala mən cavablandırım. 12 yaşımdan bu sənətə meyilli olmuşam, daha doğrusu gəlmişəm. İlk qəzəlim özümdə ki, bir hiss eləyirdim, bu ilahi bir təbdi, ilhamdır, gəlirdi, nəsə yazırdım, düzüb qoşurdum, görürdüm ki, bir qafiyə formasında olurdu, bəli. 12 yaşında Allah rəhmət eləsin, Əli Vahidin hər bağın, hər baxçanın öz bülbülü şeydası var, hər sevən qəlbin əzizim gizli bir dünyası var. Bu qafiyəsinə onu, bu qəzəlinə nəzirə yazmışdım. Gülnaz xanım Duyğu var, şairəmiz. Allah can sağlığı versin, o da gözəl şairələrdəndir. Gətirdim, ilk dəfə ona mən təqdim elədim. Baxmışdı, aparmışdı o yazçılar ittifaqında. Onu nümayiş eləmişdi, demişdi ki, orada belə bir uşaq var, yazıb. Və nəzər eləmişdilər, Şahin Fazil. Allah can sağlığı versin, böyük yazarımız, böyük xətib, böyük Qəzəlxan, valla çox dahi bir insandır. O baxmışdı və mənim yaşımı soruşandı ondan, demişdi ki, 12 yaşı var. Və orada belə demişdi ki, yaxşı olar ki, mən öz adımı yazmışdım Qəzəlxan, möhürbətdə, yəni şairlər, Qəzəlxanlar öz adlarını qeyd edərlər, mən də yazmışdım. Bilirdim ki, yəni mənasını bilmirdim. Sadəcə olaraq bilirdim ki, belə eləmək lazımdır möhürbətlərdə. Öz şair öz adını yazır. Və mənim yaşım öyrəndə ki, 12 yaşı var. O mənə nur təxəllüsünü verdi. Dedi ki, o hələ həddi buluğa çatmayıb. O nur vaxtıdır. Əgər addım atırsa, şey deyirsə, yazırsa, o elə möhürbətlərində nur kimi qələmə versin öz adını. Amma professional səhnədə 2000-ci ildən bu yana artıq 15 ildir ki, bu yoldayam, bu sənətdəyəm. Allah Taala bütün mömin qardaşlarımıza hamısını can sağlığı versin, sizlərə, müsəlmanlara. Yəni biz də sizin xidmətinizdəyik. Allahın verdiyi təbdi ilhamdır. Biz də istifadə edirik. İnşallah bundan sonra da davamiyyətdə olar. İnşallah. İkinci sualınız neydi? Bu şeiriyyatın hal-hazır ki vəziyyəti sizi qan edir. Şeiriyyatın hal-hazır ki vəziyyəti demək olar ki 50-50-yədir. Yəni, heç kimi xətrinə deyilmişsin, indi görürüz ki, yəni, yenə bu gördüyümüz ki, mən qeyd elədim, bax, dedim ki, 12 yaşından yazıram, amma professional səhnədə 2000-ci ildən bu yandı. O qalan, o bir neçə illər ki var idi, onlar şairliyidir. Həvəskar yaradıcılıqdır, bəli. İndi çox, məsələn, adamlar var, mənim, belə deyək, bugün övladım 2 dənə, 3 dənə sözü düzür, qoşur, yazırsa, şeir formasını getirib çıxardırsa, yəni o şair deyil. Yəni sözümü yəni, bildir ki, mən nəsindim. Yəni çox insanlar var bir dəfə. Efir vasitəsilə görürük, eşidirik məclislərdə, tədbirlərdə. Oluruq, baxırıq, gəlirlər, deyirlər, Allah təbliğinə qüvvət versin, yaxçıdır. Yazmaq olar. Amma bu şairlik demək deyir. Yəni özlərinə şair adı götürürlər bu cür.
Yani onlardan da istifadə edirlər, yazırlar, çekilişdi, dedilər, şeirdi, bir qəzəl dedilər, çekildi, getdi, yayıldı. Sonra hansı bir qüsuru onu başa salanda və yaxud özü görəndə ki, bunun bir qüsuru var, artıq o çekiliş o gedib, görən görüb, onu bəlkə də, belə deyək, biz deyək ki, bu gül bəli, bu güldanın içində olmalıdır, amma bu başqa cür də ola bilər, başqa cürəni dinləyici bilmədi. Onun beynindən çox alır ki, xeyr, bu bəli olmalıdır. Yəni, yaxşı olar ki, hamı bir götür qoyulsun yazdığı şeirlərdə, qəzəllərdə bir neçə baxış nöqtəsi var. Əvvəla şair yazdı şeiri, yazandan sonra onu qoymalıdır, qabağına baxmalıdır, tənqidi yanaşmalar olmalıdır, özünü qoymalıdır söz alanın yerinə ki, mən nə yazmışam, hansısa bir şeiri deyəndə bu nə deyib, mən burada nə demək istəyirəm, bunu hamısını izah eləməlidir öz-özünə. Belə deyək də, onu montaj eləməlidir 12-16 beytdən. Görürsən ki, mən bugün məsələn təbli gəldi yazdım, 14 beyt yazdım. Baxıram, qoyuram, oradan montaj eləyirəm, belə deyək, bir neçəsini çıxıram, gəlir 10 beyt əlimə düşür. Təbii ki, 10 beytin də hər bir şairin bir xüsusiyyəti var, onda var. 10 beytin də hardasa biri, ikisi o şairin ürəyicə və ürəyinə yatan şeir olur, beyt olur. Amma 50-50-yə də indi. Yaxçı şairlər, istedadlı gənc şairlər var. Bir neçəsi var, tanıyıram. Allah qələmlərini bərəkətdirsin, yazırlar, çox gözəldir. Amma təbii ki, əks tərəfi də var bunun ki, onlar da şairləri, şairli adı ilə bunları da görürsün ki, hansı bir zərbə indirirlər. Bəs ümumiyyətlə, müasir dövrümüzdə, yəni ən çox oxucuların dilində formalaşan bir termindir, söz yığını. Ümumiyyətən bu söz yığımı nə deməkdir, nədir? Söz yığımı, bəli var, şeiriyyətdə belə bir mövzu var, belə deyək. Söz yığımı, bu bir neçə termində olur, yəni bir neçə yanaşmadan, prizmadan məsələn, baxsaq. Söz yığımı var, sözə xatir şeir yazılır. Yaxınlarda mən eşitdim bir qardaşdan, hələ sizinlə deyəsən bir məclisdə oturanda, yəni Allah şükür, sizdə də bu şey, şairlik qabiliyyəti var, biliriz. Orada bir söhbət oldu ki, bir insan ziyarəti edir, minir təyyariyə, yazır, mən təyyariyə mindim və artıq əyləşmişəm, filan skamyadayam, filan sıradayam, gedir, çatır ziyarətgaha, belə deyək, Məkkə şəhərinə, yazır, mən artıq Məkkədəyəm, Məkkədən düşdüm, ziyarət eləyir, yazır, mən artıq ziyarətliyəm və ya qeydəndə yazır, mən artıq qayıtdım. Bunlar sözə xatirə olan, bu söz yığını bulardı. Bir də var söz yığını, təbii ki, söz yığını mövzu ətrafında olur. Hansı bir səhnəni canlandırırsan, yəni şeiriyyatdır, qəzəllərdir, məsələn, belə bir şeydir ki, qəzəl aləmi bildiyiniz kimi qəzəl qat-qat ağırdır və çətindir. Çox çətindir. Şeirdən şeirə baxanda həddən artıq çətindir. Şeirdə məsələn bir bənddə 4 misra olursa onu başa salırsan, onun içində həmin o mövzunu yazırsansa bir beytə onu qəzəldə gələk sıxışdırasan. Onun üçün də qəzəl çox çətindir. Yəni şeirə baxanda orada söz yığınından istifadə olunur, təbii ki olur. Amma mövzu çərçivəsində olan məsələn qəzəllər var. İnşallah məqam çatarsa mən birini deyərəm onların içində. Yəni nizamlanmış şəkildə. Nizamlanmış şəkildə, bəli, mövzu ətrafında olan hansısa bir səhnədi belə deyək, ona canlandırırsan orada, söz yığırsan ora, toplum eləyirsən və nəticədə bir əsər və yaxud bir qəzəl yaranır. Bəs yəni bu sualın keçid almamışdan qabaq, müasir yazarların yaradıcılığında mənfi və müsbətin müqayisəsi. Yəni, özümüz də cavablandırdınız ki, 50-50. 50-50-dir, bəli. Bəs mənə çox maraqlıdır ki, məhz dini aləmə nəzər salanda, dini. Bu dini surud oxuyan qruplarımızın əksəriyyəti məhz İran şairlərinin şeirlərinə üstünlük verirlər. Bunun səbəbi nədir? Yəni, Azərbaycanda yaşadığımız məmləkətimizdə şeirin zəifliyidir, şairin zəifliyidir. Bunun səbəbini bir balaca. Bunun səbəbi, vallah, bir dəfələrlə bu mövzu ətrafında söhbətlər olub, məclislər olub. Xeyr, mən deməzdim bizim, məsələn, şairlər zəifdir. Bizdə şairlər var ki, mən yəni həqiqətən tanıyıram və buna şahid olmuşam, müşahidə eləmişəm, bunu görmüşəm ki, İran, məsələn, İran tərəfdən o qonşu ölkədə qardaşlarımız odur, gözəl şairlər var. Onlar şəxsən bizim şairlər olub ki, onlardan məsləhətləşiblər.
onlara öz yazdıklarını təqdim ediblər, onlardan məsləhət alıblar və onlardan kömək istəyiblər. İndi burada təbii ki bizim şairlərə, məsələn, üstünlük bizim şairlərə verilib. Amma burada bir məsələ də var ki, indi elhamdülillah çox deyil, qruplar çoxalıb, tək olsun, davamiyyətli olsun, Allah müvəffəqiyyət versin onlara, müvəffəq eləsin, bərəkətli olsun, olsun. Yəni çox olmağı xeyirdir. Amma bəzi məsələlər var ki, görürsən, hansısa bir şirinliyi məclisdə, yəni məclisi ələ almaq üçün belə deyək, şirinliyi göstərmək üçün əl atırlar bu, onlarda məsələn İran şairlərində belə deyək, Fars şairlərində ən çox məsələn bir onlarda qəzəl var, bir onlarda heca şeirləri var. Yəni belə deyək, hansısa bir bəhri təbillərdir, hansısa rübailərdir, bunlardan çox az istifadə edirlər onlar. O ki, heca vəznində yazılan şeirlər var, onların şirinliyi olur. Yəni onlarda belə deyək də, onların məddahların öz dili ilə desək, onlara şillə şeiri deyirlər, şillə. Yəni bir söz deyir, bir şillə vurur orada. Məsələn, məndə xanım Zeynəbdən bir şeir var, indi inşallah qismət olsa onu deyəcəm siz üçün. Orada bir yəni bəndi var, xanım Zeynəb Yezidin lənət olmuşun sarayında, orada bir xütbəsi var deyir, Xeyzaram vurma dedi, xanım Zeynəbin dilindəndir, Xeyzaram vurma dedi, başı kesik şaha Yezid, bir ömür sizlərlə cəng edərəm, tavb edərəm. And ola canım əlində olan Allahı Yezid, mən mürtəza qızıyam, dursam inqilab edərəm. Yəni bunlara məhdah dilində şillə şeiri deyirlər. O ki, o bir dənə bunu deyir, hansı bir səsi xırıltılığına salır, bunu deyir. Orada həmən vəziyyətdə, orada o məhdahın sesi rol oynamır. Məhdahın sesi var, yoxsa yox. Camahat da bir dəqə, yəni toylara da, məclislərə, şənliklərinə ancaq belə dəvət edirlər ki, bəli, o məhdah gəlsin, hələ ortada yəni, bir-iki dənə bu şeylərdən üçün. Amma bizim yazarlarda çox az istifadə olunur bu cür şeylər. Bizim yazarlar ən çox məna, hikmət, yəni ürfanı, belə deyək, məqamda, əgər dini mövzuda şeir yazırlarsa, çox belə ürfanı, ali bir məqamda yazırlar. Ona görə də onların, yəni o şeirlərini orada onlar tutuzdura bilmirlər. Amma var gözəl şairlərimiz, var gözəl qəzərxanlarımız var ki, yazırlar məsələn noha janrında, Xurşudbanın atıvından, Əli Vahidin özündən. Yəni çox nohalar var, qəsidələr var, ağlar var, nə bilim, surutlar var. Yəni çox yazarlar var, indi elə məsələn sağ olan şairlərimiz də var, çox var, xeyli var ki, mən tanıyıram. Sadəcə bu məddahların, belə deyək də, əksəriyyətinin öz səhlənkarlığıdır, mütaliə eləmirlər. Azərbaycan şairlərini bir neçəsinin üçün bəlkə tanımırlar. Sadəcə olaraq eşidirlər, girirlər, məsələn, deyək, YouTube-da indi bu verilişimizdə orada yayınlanacaq. Girirlər YouTube-a, bir baxdı, hansı bir məddahdan oğruladı, belə deyək də, ondan götürdü. Ha, kəlamidir, qəffaridir, bunlar da gözəl ustad şairlərdir, Allah canlar sağ olsun. Yəni götürdülər onlardan, yazdılar, düzdülər, qoşdular, köçdülər və bir hansı məclislərdə onu deyirlər. Və dərdi orasıdır ki, bizim şairlərin də əksəriyyəti, yəni mən dəfələrlə görmüşəm, söhbət olub, bağışdım, bir uzatdım bu məsələni. Onlardan, yəni ona bənzətmələr eləyirlər, oxşatmalar eləyirlər. Amma Allah rəhmət etsin, baba Pinahanı, mən onunla məsələn görüşdəndə və yaxud telefon bağlantısında hansı bir şeiri, qəzəli yazanda onunla məsləhətləşirdim. Hər dəfə də deyirdi ki, biz oğul çalış ərəb, fars lüğətindən istifadə etmə. Çalış bu lüğətdən çıx. Öz ana dilimizdə. Öz ana dilimizdə, əgər söz toplumun azdırsa, söz ehtiyatın azdırsa, türk əlifbasından istifadə elə, türk sözlərindən istifadə elə. Qoy hamı başa düşsün, hamı dinləsin, hamına, yəni sən sözü bil, nə demək istəyirsən o qəzərdə, o şeirdə onu çatdıra biləsən. Amma indi təəssüflər olsun ki, hamı bu yönlü, bu istiqamətdə şeirlər yazır. Bu da mənim hamının öz bir bu, mən azad belə deyərdim var. Ki, bu, mənim zənnimcə bəyənilmir. Sanki müasir dövrümüzün şairlərində beynində belə bir formalaşıb ki, qəzəl deyəndə rəngücüda, bəngübavda bu kimi sözlərdən istifadə eləməsəm, bu mənim qəzəl, bu qəzəl olmadı. Bu. Mənim dediyim üçün belə fikirləşirlər ki, şirinlik olmayacaq. Belə düşünürlər ki, orada şirinlik yoxdur. Niyə görə? Məsələn, gözəl qəzəllər var, məsələn, Əli Vadinin adı qəzəlləri var, hamısında orada tək-tək halda olaraq görəsən ki, Ərəb-Fars lüğətindən istifadə edilib. Məsələn, gözəl qəzəllər var, elə.
yazılıb, götürün bundan istifadə edin, bunlardan oxuyun. Məhz bu dediyimizin, ki, siz nə oxumaq istəyirsiniz? Bu dediyimizin, bax, bu danışdıqlarımızın sübutu, kimsə sübut istəsə, əgər, məhz müasir dövrümüzün gənc, mən deyərdim ki, belə çox istedadlı yazarlarından biri, Vüqar Rahi qardaşımızın. Vüqar Rahi, onun bir qəzəli var, sana gəldim. İllərlə gülüm, sadəcə yatdım sana gəldim, röyaları röyalara qatdım sana gəldim. Görürsün ki, burada türk lügətindən Azərbaycan və türk sözlərindən ibarət bir qəzəl. Hər kəs də başa düşür, hər kəs də anlayır. Çox şirin, çox şirin, çox şirin qəzəldir. Yəni, burada ehtiyac yoxdur hansısa bir ərəb fars şairlərinə, məsələn, üst tutasan və yaxud onların lügətindən istifadə edirsən. Çox şirin, adı. Sadə, sadə, sadə üslubla. Verilişimizin bu hissəsində Rəşad bəy, sizdən bir şeir eşitmək izləyicilərimizə də xoş olardı, bizə də xoş olardı həqiqətən. Allah razı olsun. Mən elə bayaq o söz yığımı ki, sualı verdiniz orada, o mövzu ətrafında danışdıq. Elə ona, yəni o mövzudan heç çıxmamaq şərti ilə mən elə istəyərdim ki, bir şeir deyim sizə, burada qeyd etmişəm. Xanım Zəhradandı. Burada da bax söz yığımı var. Yəni burada məsələn bəzi sözlər var ki, bəndlərdə. Onların köklüyü anlam və dünya belə deyək. Saitlə, anam. Anla, saitlə və samitlə yazılan sözlərdən istifadə olunub və burada da söz yığımı var. Amma bir mövzu ətrafında. Yəni ona xatir yox ki, sadəcə olaraq yazın mənim şeirim olsun və yaxud bir yerdə deyim. Yəni, hər bir yazılan, bunu nəzərdə saxlayaq, bunu yaddan çıxarmıyox ki, hər bir yazılan beytə, misraya görə, adi bir sözə görə cavab bunun cavabını verəcək. Bismillahirrahmanirrahim. Kimin ki qəlbidə vardır xanım Zəhraya imanı, sevər Peyğəmbərin, hətta sevər əlbəttə Subhanı. Burada da, yəni hər bəndlərdə xanım Zəhradan ki yazılıb, orada Peyğəmbər salavatullahımızın, Ağa Rəsulallahın hədislərindən istifadə olunur. Bu söz yığımı o hədislərdəndir, yəni bir cay yeri deyil. Kimin ki qəlbidə vardır xanım Zəhraya imanı, sevir Peyğəmbərin, hətta sevir əlbəttə Subhanı. Bu da Peyğəmbərdən hədisdir, hər kimiz xanım Zəhranı sevər, məni sevər. Məni sevən Allahı sevər. Hər kəs ona düşman olar, məni düşman olar, məni düşman olan Allaha düşman olar. Sevir Peyğəmbərin, hətta sevir əlbəttə Subhanı. Xanım Ümmi Əbihadır, Peyğəmbər salavatullah, bu da bir hədisidir, atasının anası deyərdi xanım Zəhraya. Xanım Ümmi Əbihadır, buyurmuşdur Rəsulallah, həmi ol meyvəyi cənnət, həmi Peyğəmbərin canı. Həm cənnət meyvəsidir, həm Peyğəmbərin canıdır. Və buna yəni bir aydınlığı getirdim ki, yəni bilənlər bilir, Peyğəmbər salavatullah xanım Zəhra ki, sən cənnətin meyvəsisən deyəndə Meyracıda ki, Peyğəmbər salavatullaha Cənab Cəbrail əleyhissalam bir meyvə yedizdirdi və Meyracıdan qayıdanda bir nida gəldi ki, biz ya Resulallah öz xanımından yaxınlıq et və ondan həmin o meyvədən ki, qidalandı Peyğəmbər salavatullah onun sülbündən xanım Zəhra dünyaya gəldi. Onun üçün Peyğəmbər salavatullah ona bir neçə hədislərdə vardı ki, xanım Zəhranı çox iyiliyərdi, ətrin deyə alardı onu ki, mən səninlə cənnətinə ətrin duyuram. Həmi ol meyvəy cənnət, həmi Peyğəmbərin canı. Bir aləmdə min aləm var, min aləm üçün bir aləmdir. Bu aləm də o aləmdir ki, tutmuş eşqi dünyanı. Yəni, burada da yəni belə şərh verirdi ki, bir aləmdə min aləm var ki, o aləmlərin içində bir aləm var. Ki Allah o aləmi fərqləndirir. Və bu da bir sualdır, yəni o dinləyiciyə, xiridara, söz xiridarına ki, o da bir sualdır, onu düşündürür ki, hansı aləmdən əcəba burada söhbət gedir. Bir aləmdə min aləm var, min aləm üçün bir aləmdir. Bu aləm də o aləmdir ki, tutmuş eşqi dünyanı. Xanım Zəhra. Bu aləmdə Muhammed var. Əhl-i Beyt əleyhissalamı işarədir. Bu aləmdə Muhammed var, bu aləmdə Əli vardır, bu aləmdə xanım Zəhra, Həsən Hüseynidir yani. Yəni, burada da gördünüz ki, məsələn, Peyğəmbərin canı, eşqi dünyanı, yəni söz köşüklərini gördünüz, sonluqlarını, Həsən Hüseynidir yani. Yəni, burada da söz yığımıdır.
Amma bilmiyoruz etrafını. Nizamlanmış şekilde. Bəli. Bu alem Əhl-i Beytimdir. Misali Nuh gəmisindən. Bu da Peygamber Sallallahu Aleyhi ve Sellem'in hədisidir ki, mənim Əhl-i Beytim Nuh'un gəmisinə bənzər ki, hər kəs ona minərsi nicat tapmış olar. Bu alem Əhl-i Beytimdir. Misali Nuh gəmisindən. Minən hər kəs nicat tapmış. Minən kimsə nicat tapmış. Tanır hər kəs bu ünvanı. Xanım Zəhra, burada yəni bayaq qeyd etdiyim kimi hər bir şairin yazdığı görürsün ki, məsələn 5-10 beyt olar, onun içində biri ikisi olar ki, onun daha sevimli bəndi, əziz bəndi olar ki, Xanım Zəhra məqamatın əgər hər kimsə dərk etsə, belə zən eyləsin etmiş demək təfsiri Qur'anı. Əgər hər kəs Xanım Zəhranın məqamatını, onun məqamını dərk edə bilərsə, belə zən eyləsin ki, Qur'anı təfsir edir. Çünki yəni Peyğəmbər sallallahu əleyhi və səlləm fərq eləmir. Yəni Qur'an-ı Kərimin elə canlı Qur'an, yəni bildiyiniz kimi hə 4 belə deyək bölümdədir Qur'an-ı Kərim. Kitabül Qur'an, Natiqül Qur'an, Hafizül Qur'an, İtrətül Qur'an. Bunun üçü Əhləbeytə məxsusdur. Kitabül Qur'an yəni kitab formasında olan Qur'andır. Hafizü Qur'an da Əhl-i Beytdir, Natiqi Quranda Əhl-i Beytdir, İtrəti Quranda Əhl-i Beytdir. Niyə bu cür qələmə verir burada şair? Olan mehriyyəsi dünya bir insanın bu aləmdə. Yəni bu aləm, bu dünya bir insanın mehriyyəsi olan. Yəni bu da Peyğəmbər Salavatullahdan hədisdir ki, Əmir Əl-Möminin, Əl-Əl-İslam, bunun da ilahiyyatçı qardaşlarımız var, mən istəmirəm. Yəni bu bizim mövzumuz hansı bir möcüzə janrına gəlsin, çıxsın, möcüzə olsun burada. Yəni sadəcə olaraq bir işarə verəm. Olu ki, ya Rəsulallah de Əliyə, ya ürəyini heç sıxmasın, mən Xanım Zəhraya dünyanı mehriyə verim. Olan mehriyyəsi dünya bir insanın bu aləmdə, onun nə bənzəri misli, onun yoxdur nə imkanı. Onun nə bənzəri var, onun nə misli var, onun nəyə imkanı yoxdur ki? Hər bir imkanı var onun. Ona xeyrün nisa söylər. Qadınların, xanımların ən xeyirlisi. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləm hədisidir. Ona xeyrün nisa söylər, mələklər ərş-i əlada edər sübhü məsa zikrin, bu varlıq leyki ürfanı. Yəni, ərşi, fərşi, yer, göy fərqi yoxdur. Bütün aləmləri. Bütün ürfan əhli xanımın zikrin edər. Yəni, burada gördüyünüz kimi söz yığımıdır. Söz yığımı nədən ibarətdir? Hədislərdən. Hədislər özləri bir özü bir kəlam, özü bir sözdür. Yəni onlardan yığımadır. Amma yenə də amma şeirdir, nizamlanmış şəkildə mövzudan çıxmamaq şərti ilə. Bax, elə bu mövzumuzun davamı kimi müasir dövrümüzdə mən özüm də çox rast gəlirəm, yəni oxucular da çox narahatçılıqlarını bildirirlər bu yönmə ki, sərbəst vəzin adı ilə söz toplusundan ibarət yazıların əksəriyyətin şeir adı ilə təqdim edirlər. Əsas da sosial şəbəkələrdə, yəni bu daha geniş müsat almış bir. Buna sizin münasibətiniz, nə deyə bilərsiniz bu arada? Bu da bizim o bayaq vurguladığımız o suallar ki var idi, onların içində yəni bunlara da bir işarə oldu. Həvəskar şairlərdir sadəcə olaraq. Sərbəst vəzində yazılan, sərbəst janrda belə deyə yazılan şeirlər çox asandır. Yəni orada sadəcə olaraq bir sərbəst. Gəldim səni gördüm. Məsələn, belə bir sözdür ki, bilmirəm, məsələn, belə deyə qafiyəsi gəldim səni gördüm. Ha, hara getdim, hardan gəldim, hara fırlandım, bununla rol oynamır. Axırda gətirir onu tamamlayır ki, gəldim səni gördüm, bildin. Və yaxud yuxuda yatdım, bir baxsa-bağ idi, gəldim səni gördüm, bildin. Yəni burada söz axtarmağa ehtiyac yoxdur. Sadəcə bu həvəskar şairlər ki var, yenə deyirəm, həvəskar yazarlar. Yəni şair adı qoyub belə insanlara belə deyək, mən... Yəni mənim fikrim düz başa düşür, Füzuliyə, Nəsiminin... əsərlərinə, onun şeirlərinə, qəzərlərinə zülm etmək istəmərəm. Bəs həqiqi şairi hansı yolla, necə tanımaq olar ki, bu həqiqi şairdir yoxsa? Həqiqi şair onun yazdığı əsər, onun yazdığı hər bir qəzər, şeir belə deyək, onun öz şairlik qabiliyyətini bildirir. Və burada bir şeylər var. Fəlsəfə. Məsələn, şairlərdə fəlsəfi fikirlər çox olur və fantaziyalar çox olur.
görürsən ki, bəzi şairlər var ki, o hadisəni yaşayır, nəzmə çəkir. Bəzi şairlər var ki, sadəcə olaraq bir fantaziyadır və yaxud bir fəlsəfi elmdir, gəlib onu gözünün önündə canlandırdı. Məsələn, Allah rəhmət eləsin Füzuli. Füzuli Leyli Məcnun görməmişdik. Nizaminin təxəyyülat aləmi. Bəli, Nizaminin aləmində, Nizaminin dövründə olmuşdu bu hadisə. Nizami onu yazdı və onu Məhəmməd Füzuli, Allah rəhmət eləsin, nəzmə çəkdi. Onu canlandırdı göz önündə, nəzmə çəkdi. Yəni fikrim budur. Onu canlandırdı gözünün önündə, onu nəzmə çəkdi və Leyli Məcnunu davam etdirdi. Yəni belə bir şey. Yəni belə desək, şairi tanımaq üçün onun şeirlərinə müraciət eləmək lazımdır sözsüz ki, və o şair əgər o şeiri yaşayıb yazıbsa, bəli, burada üzr istəyirəm. Dərhal özünü bildirəcək, bir uza verəcək. Bəli, hərdən məsələn belə bir söz işlənir ki, şairin şeiri onun şəxsiyyət vəsiqəsidir. Amma burada şəxsiyyətdən gedmirək söhbət. Məsələn, şəxsiyyət tamam bir başqa cür ola bilər. Olar ki, yəni insandır. Belə bir gözəl xasiyyətə, xüsusiyyətə malik olan bir insan olar, belə bir iman əhli olar ki, gəl şairlik qabiliyyəti zəifdir, yazdığı şeylərdə bəzi qüsurlar ola bilər. Və yaxud da tam əksinə. Gözəl bir şair olar, gözəl məsələn, nə qədər tarixdə var görürsünüz ki, şərabxarlar olub, məsələn, saqilər olub onların içində. Çox cahilləri olub, məsələn, kafirlər də var ki, bugün şeir yazır. Yəni, o şəxsiyyət vəsiqəsi kimi ad qoymaq olmaz da şeirə ki, şairin şəxsiyyət vəsiqəsidir. Amma onun, məsələn, şairlik qabiliyyətindən gedirsə söhbət, bəli, onun yazdığı əsərlərdən onun şairlik qabiliyyətini bilmək olar. Hansı səviyyədə, hansı bir dərəcədə olar. Məsəl bəs, sonda sizdən yenə bir şeir eşitmək istərdik. Fəna mülkün əzər gündən bəla gördüm, qəza gördüm. Fəna mülkün əzər gündən bəla gördüm, qəza gördüm. Sultanlıq eşqi ilə durub hökmüm verir, gəda gördüm. Zahirdə əksər dindarın qəlbində var, riya gördüm. Qərəz, dünya geyinmişdir, riyadan bir qəba gördüm. Bu dünyada vəfa yoxdur, bu dünyadan cəfa gördüm. Həlak oldum fəqanımdan, məzarımda səfa gördüm. Baxdım gəlir bir cüt mələk düz üstümə, həm ərşidən etdiklərim versin cavabın gəldi bir nida gördüm. Həmən mələklər idi ki, biri inkir, biri münkər. Birində müşkilə əmbər, birində küfriya gördüm. Sual etdi yaradanın kimdirdi ey bəni insan? Dedim, Rəbbim xudavəndi, xuda, ondan dəva gördüm. Sual etdi Peyğəmbərin, dedim, Muhammed Mustafa. Dedi, dinin, dedim, İslam, hər bir kəsə rəva gördüm. Dedi, qiblən, dedim, Kəbə. Dedi, kitabın bəsnədir. Dedim, Furqan. Dedim, Qur'an. Hər ayəsin şəfa gördüm. Sonda sual etdi imamın kimdir, hansı şəxsidir. Söyləmək istədim, durmuş Əliyyən Mürtəza gördüm. Ərz eylədi, ey möminat əhli, salam olsun sənə. Gəl yanımə, çün səndə mən nişani Kərbəla gördüm. Sual etdim Mövla Əli, hansı nişan? Ərz eylədi, Hüseynə ağlayan gözyaşlarında Neynəva gördüm. Bir nalə çəkdim, ya Hüseyn, göydən mələklər ağladı. Həmən an lərziyə gəldi, tamam ərşu əla gördüm. Əlində qanlı pirəhən, başında qara məcəri. Gəlir Zeynəb, gəlir Kürsüm, gəlir Xeyrin Nisa gördüm. Başda Muhammed Mustafa, sonda İmam-ı Məhdini. Saxlayır 13 məsumun bir məsuma əza gördüm. Mən də Rəşad Nur ağladım məzlum Hüseynin halinə, sonda cənazəm üstünə gəlmiş Ali Əba gördüm. Təşəkkür edirik gözəl şeirə görə. Bəli, əziz izləyicilərimiz, bu verilişimizdə də Azı Həqiqətlərin sonuna gəldik, çatdıq. Və bir daha qeyd edim ki, qonağımız hamımızın sevimlisi şair Qəzəlxan Rəşad Nur idi. Çox sağ olun Rəşad bəy, təşəkkür edirik sizə.
Unutmayaq ki, həqiqət nə qədər acı olsa belə, həqiqətdir. Sağ olun, həqiqət sorağında olun.